dəfələrcə olub mən auditoriyada dərs keçmişəm və bəzən gəncləri görmüşəm, görürəm ki, maraqları yoxdur. Və özündən aslı olaraq hər zaman o sualı verirəm o uşaqlara ki, o gənclərə ki, niyə görə motivasiyam belə aşağıdır? Niyə görə marağın yoxdur bu sahəyə? Və çox vaxtı cavab eyni olub. Vəfa xanım, bilirsiniz, mən istədiyim heç bu deyil idi. Mən burada özüm istədiyimə görə deyinim. təhsil sistemində olanda gündəlik həyatda ən çox kiminlə üzləşirsən, ən çox kimi üçün işləyirsən, kimin uğurunu görmək istəyirsən, kimin vəfəq olmaq görmək istəsən, bu hərmono tərəfindən də bildilindiyi kimi tələbədir. Və tələbələrlə yaxın işlədiyimə görə onların hekayələri hər zaman mənim üçün ən cəlb edici tərəf olub. Ümumiyyətcə öz iş həyatımda onların hekayələri necə başlayır? Ad universitetinə daxil olandan, ad universitetində necə davam eləyir və ad universitetindən qabaq deyənim ki, digər çalışdığım universitetdə. Və əlbəttə bu hekayədə hər zaman fikirləşisən ki, görəsən bu gənclər öz həyallarına çatıblar ya yox? Onlar çünki müəyyən bir arzuları var ə müəyyən bir həyalları var hər bir insanın olduğu üçün və onların da var. Bəzilərinki tez başlayır, bəzilərinki gec başlayır. Və tələbənin ixtisas seçimindən danışsaq, bu çox dar baxışdır. Mən düşünürəm ki, bu çox dar və bu bir texniki baxışdır, mən hər zaman belə fikirləşirəm. Biz buna daha geniş baxmalıyıq. Valideyn də, universitet də, müəllim də daha geniş baxmaq nə deməkdir? Daha geniş baxmaqdır ki, bu bu tələbənin, bu gəncin hekayəsi, bu tələbənin, bu gəncin xəyalı, arzuları hara doğru getmək istəyir. Bilirsiniz, yəni nə qədər biz geniş baxsaq, bu prizmadan baxsaq, bəlkə də daha çox empatiya göstərə biləcəyik və daha çox özümüzü o gəncin yerinə qoya biləcəyik dəfələrcə olub mən auditoriyada dərs keçmişəm və bəzən gəncləri görmüşəm, görürəm ki, maraqları yoxdur. Dərsə marağı yoxdur, hətta azdır marağı və özümdən aslı olaraq hər zaman o sualı verirəm o uşaqlara ki, o gənclərə ki, niyə görə motivasiyam belə aşağıdır? Niyə görə marağın yoxdur bu sahəyə? Və çox vaxtı cavab eyni olub. Cavab eyni olub. Vəfa xanım, bilirsiniz, mənim istədiyim heç bu deyil idi. Mən burada özüm istədiyimə görə deyirəm və cavablar müxtəlifdir. <coughs> Bəzənəri olub ki, istəmədi ixtisasa qəbul olub istə istəmədiyi sahəyə, istəmədiyi peşiyə. Bəziləri ümumiyyətcə universitet olaraq orada ə, olmaq istəmiyib, onun valideynlərinin arısı olub ki, hə, bu günkü gündə AD universiteti prestijlidir. Məsələn, bu gün AD universiteti məxususilə AD universitetində dayanmaq istəmirəm. Hansısa vaxt Bakı Dövlət Universiteti olub, hansısa vaxt dillər universiteti olub. Yəni bu prestijlidir, mənim valideynim məni burada görmək istəyib. Valideynə də cəmiyyət təsir göstərir. Yəni valideyin ən axırıncı təsir edici məqam deyil. Ümumiyyəcə cəmiyyət və cəmiyyətdə olan şuur, yəni götürsək, onun təsiri çox genişdir. Valideynə təsir edir, valideyin övladına təsir eləyir. Amma daha böyük baxsaq, daha böyük baxsaq, bu adamın ümumiyyəcə yəni özünə olan inamı Mən öz istəyimin arxasıcılə gedə bilərəmmi, yoxsa mən daimi cəmiyyətin mənə dediyimi etməliyəmmi? Yəni daha böyük baxsaq, bucür deməli nəticələri gəlib çıxardar və düşünürəm ki, nəticədə biz o vətəndaşı cəmiyyətdən olaraq itirmə təhlükəsi bizim üçün olur. Yəni potensial, verimli bir kadr kimi bir və yaxud da xaricə gedəcək və orada özün axtarıb tapacaq bu iki yəni o halda bu halda ə, biz onu itirməliyik və yaxud da lap tutalım ki deyək ki o davam eləyir, işləyir hardasa Amma gəlin baxaq o necə işləyəcək. Yəni universitet illərində hansı şəkildə işləyəcəksə, yəni motivasiyasız gündə gələcək, hə işin yerinə yetirib gətirəcək. Yəni belə bir mən düşünürəm ki, belə bir fəsaddlara, belə nəticələrə gəlir çıxardır. Əlbəttə yayın ki, sual yarana bilər ki, hər insan öz istəyinin, öz Ə, sevdiyi işin arxası ilə gedə bilərmi, gedə bilməzmi sual yarana bilər də. Yəni nə qədər bu mümkündür ə, reallıqda? Ə, mən düşünürəm ki, kimsə mənə bu sualı verə bilər ki, bu hər zaman belə ola bilməz. Bəli. Raziyan, belə ola bilməz. Hər kəs ə, universitet illərindən, indi biz ali təhsil seçimindən danışırıq də. Da. Hər kəsin yəqin ki, universitetdə hələ bilmədə bilər nə istəyir, bilə bilməz nə istəyir. Amma bilirsiniz, bunun sonrakı dövrə təsiri var, mən düşünürəm. Yəni o gənclərə artıq gənc yaşlarından öz həyat seçimlərini etmə hüququ tanımaq, ola bilsin ki, universitetdə özün biruzə göstərməyəcək bilmirəm öz fikrimi nə qədər çatdırıram. Amma bu sonrakı həyatına təsir eləyəcək. Yəni ki, tutalım ki, bu günləri bir gənc deyək ki, öz ixtisas seçimini edir və öz ixtisas seçimində iki yolu var. Ya onun valideyni deyəcək, ya onun cəmiyyəti ona bir növ göstərəcək, ya da bu özü öz seçimini edəcək. Yəni vətəndaşımız gencimiz öz seçim edəcək. Yəni burada nə baş verir? Mən düşünürəm ki, əgər o gənc özü seçim edirsə, ə tam onu dərk etmədən etsə də o artıq başa düşür ki seçimlər onun məsuliyyətidir və seçimlərin nəticəsində olan çətinliklər də artıq onun məsuliyyətidir. Yəni keçdiniz bu fərd, bu insan, bu vətəndaş, bu cəmiyyətin bir üzvü öyrənəcək ki, artıq bu seçimləri necə etmək lazımdır və başa düşəcək ki, bu dünya onun istəkləri dünyasıdır, onun seçimləri dünyasıdır. Yəni Digər tərəfdən isə bu daimi başqaları tərəfindən olan seçimlər olacaqsa, mən düşünürəm ki, bu həyat boyunca belə də getmə təhlükəsi var. Yəni özün tapmamaq, öz istəklərini bilməmək. Yəni ona görə də onu deməyirəm ki, bəli, ola bilərsən ki, universitet başlanğıc dövründə gənclərimiz hələ tam özlərini tanımaya bilər bilməyə bilər və o seçimi doğru etməyə bilər. Amma yenə də ə, o seçimi biz onlara buraxmalıyıq, ta ki onlar tam özlərinin gəlib ə, tapana kimi. İndiki dünyada əslində ə, daimi dəyişən dünyada, qeyri-stabil dünyada iqtisad seçimi getdikcə mürəkkəbləşir getdikcə mürək mürəkkəbləşir. Bilirsiniz, müəyyən ixtisaslar ümumiyyətçə artıq tələbatdan düşür. Mən indiyə kimi yadımdadır, AD universiteti yeni açılanda belə bir cəmiyyətdə bilmirəm Azərbaycan dilində necə deyim, ajitaj var idi. Bu biznesin idarə olunması ətrafında O vaxtları ən dəbdə olan peşələrdən biri o idi. Həmdə istirdi övladı getsin, necə deyirlər, o istiqamətdə. Sonra indiyə kimi yadımda biz açırdıq İnformasiya Texnologiyaları və Mühəndislik fakültəsi və o vaxtları tamamilə yeni bir sahə idi. Heç kim tanımırdı ölkədə və heç də maraq yox idi indi baxırsan ki ən çox tələbat bizdə o fakültədir. ən belə necə deyirlər hazırlıqlı gənclərimiz də oranı seçirlər. oranı seçirlər. indi bizdə bilirsiniz də bu illəri da indi kənd təsərrüfatı və qida texnologiyaları açılıb. Bunu bu nümunəni niyə görə bu nümunələr niyə görə gətirirəm? Yəni dəbi hiss etmək lazımdır. Dəbi yox, ehtiyacı, tələbatı hiss etmək lazımdır və burada əlbəttə ki, təkcə dünya tələbatın yox, eyni zamanda da Azərbaycanın tələbatı, bəlkə bəzən dünya ilə Azərbaycanın tələbatı üst-üstə düşməyə də bilər və yenə də ona görə baxır. Hər zaman baxmaq lazımdır daha geniş planlara, daha geniş qoyulan məqsədlərə və əlbəttə ki, bir gənc öz gələcəyini öz ölkəsi ilə bağlayırsa, öz ölkəsində görürsə və əlbəttə biz istəyirik ki, bizim bütün necə deyirlər, savadlı, ağıllı gənclərimiz öz töhvələrini öz ölkələrinə versin. Burada əlbəttə ki, öz ölkənin tələbatını hiss etmək lazımdır, nəbzin hiss etmək lazımdır bu ixtisasları seçimdə və bu növü hiss etmədə əlbəttə dediyim kimi təkcə gənclərimizin savadlı yox təkcə universitetlərin savadlı yox valideynlər də savadlı olmalıdır. Savadlı təkcə ali təhsil yox, bilməlidilər ki, dünyada baş verənləri dediyim kimi dünya hansı istiqamətdə gedir, ehtiyac nədir, tələbat nədir və öz fikirlərin öz fikirləri ilə bölüşməlidirlər, mən düşünürəm gənclər. Burada gənclə valideyn arasında fikir mübadiləsi getməlidir. Özünü tanımaq mübadiləsi getməlidir. Yəni ya bu bu fikirdə düşünürəm ki, çox vacibdir ki, ixtisas seçimində dediyim kimi nəbzi tələbatı hiss etmək və bu günkü günə yox 10 il, 20 il, 30 ildə yəni bu dünya bankın hesabatı çıxır. Səf eləmirəmsə, dünya bankındır mı yoxsa dünya hesabatı çıxır? Hər zaman 20-50 indi mövcuddur. Hansı işlər daha çox tələb olunacaq? Yəni bu ixtisas seçimlərində yəqin ki, daha uzaq görən yanaşma lazımdır. Əlbəttə özvü tanıma öz bacarıqlarını, öz potensialını, öz güclü tərəflərini, öz zəif tərəflərini eyni zamanda hansı işlərə daha çox ehtiyac olacaq uzun planda. Bilirsiniz, bu ixtisas seçimində mən bir balaca istəyirəm bizim sistemimizə də toxunam. Çünki mən düşünürəm ki, bizim sistemimiz də müəyyən bir dəyişiklik istəyir yenə də mən demək istəmirəm bizim sistem mövcud konteksti nəzərə alaraq və bir balaca tariximizi nəzərə alaraq sovetlərdən qalan irsi və Azərbaycan artıq müstəqil dövlət olandan sonra başladıq ki biz öz təsir sistemimizi yoluna qoymağa. Yəni o dövr üçün, o dövrün ehtiyacları üçün, o dövrün deməli vəziyyətin nəzərə alaraq bizim tətbiq etdiyimiz sistem tamamilə doğru bir sistem idi. Qəbul sistemi, qəbul sistemi şəffaflıq gətirdi bizim qəbulumuza və bəlkə də bir neçə postsovet ölkələrində, bütün postsovet ölkələrində nümunə olacaq bir sistem idi şəffaflıq baxımından və ə, ali təhsilli elçatanlıq təmin etmək baxımından. Amma bilirsiniz, zaman dəyişir. Görürsüz, bu günləri artıq biz görürük ki, bizim gənclərimiz ə, universitetə daxil olanda təcrübə göstərir ki, hələ ixtisas seçiminə hazır deyil bu gənclər. <coughs> hazır deyillər bunlar. Bunlar universitetə qəbul olub özlərini tapırlar. Və bu təbii haldır, normal haldır. Bəziləri, bəli, bu bir necə deyək, onlar necələr? Bəxtəvər bir gənclərdir ki, onlar artıq mən də onlardan biri idim. Qürurla. Mən artıq məktəbə gedəndə mən bilirdim ki, mən nə olacağam. Və mənim seçim dəyişmədi. Bu belə nümunələr nadirdir. Əksər hallarda onlar özdərlərin artıq 1-ci, 2-ci kursda kəşf etməyə başlayırlar və özlərinə tanımağa başlarlar. Deməli sistem buna hazır olmalıdır. Deməli bizim sistemdə də dəyişiklik olmalıdır. Biz artıq o dar artıq məktəbdən sonra ixtisas seçimi qəbul sistemindən biz yavaş-yavaş yəqin ki, uzaqlaşmalıyıq. Biz elə bir qəbul sisteminə girməliyik ki, uşaqlarımıza, gənclərimizə 1-2 il vaxt tanıyaq ki, onlar universitetdə o seçimin eləyə bilsinlər. Onlar özlərini kəşf eləyib və artıq orada o seçiminə doğru getsinlər, yoxsa biz onları artıq məktəbdə bu baş verir. Bilirsiniz də, məktəbin yuxarı siniflərindən profilləşmə baş verir və görün biz gənclərimizi nə qədər çərçiviyə salırıq. Biz deyirik ki, sən <coughs> artıq 9-cu sinifdən seçməlisən. Nə olatsan və ömür boyu o seçimlərdən getməlisən. Yenə də demək istəyirəm, bəli, istisnalar olur. Bu istisnadır. Amma biz bu gənclərə belə bir mühit yaratmalıyıq ki, onlar əksinə, onları özlərini kəşf etmək üçün, potensialını tapmaq üçün bir sistem yaratmalıyıq ki, ona özün tapsınlar və o seçimin etsinlər. Bax, bu məqamda mən düşünürəm ki, çox vacibdir. Biz valideyn, valideyn deyirik. Bəs sistem, bəs kontekst? Yaxşı valideyn ona müəyyən bir ə e, e, necə digərlər gönləndirdi <coughs> etdi amma onda gəlin sistemi də düşünə və o sistemdə bir az o azadlığı gənclərimizi tanıyaq <laughs>